Salam, hər vaxtınız xeyir. Gündəmin növbəti buraxılışı ilə qarşınızdayıq. Bu saata qədər olan buraxılışlarımızda bir sıra məsələləri müzakirə etdik. Prezident İlham Əliyevin Rumıniyaya səfərindən mühüm Azərbaycan, Gürcüstan, Rumıniya və Macaristan hökumətləri arasında yaşıl enerjinin inkişafı və ötürülməsi sahəsində strateji tərəfdaşlıq haqqında sazişdən həmçinin təmiz ətraf mühit və yaşıl artım ölkəsi olmağa hədəfləyən Azərbaycanın ekoloji terrora qarşı apardığı mübarizədən danışdıq. Məsələlərin müzakirəsini elə bu buraxılışda da davam etdirəcəyik. Ancaq elə bütün bu hadisələr fonunda Azərbaycanın mövqeləri də atəşə tutulub. Dekabrın 16-sı saat 23:35-də Ermənistan silahlı qüvvələrinin bölmələri Basar-Keçər rayonunun Yuxarı Şorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Zəylik yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Xəbərə görə bundan başqa dekabrın 17-si saat 09:05-də Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Laçın rayonunun Nağdalı yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeləri də atıcı silahlardan atəşə tutulub. Azərbaycanın Qarabağ İqtisadi rayonunda faydalı yataqların qanunsuz istismarı əleyhinə Xankəndi-Laçın yolunda keçirilən fasiləsiz dinc aksiyaya qoşulanların sayı isə getdikcə artmaqdadır. Aksiyaya Azərbaycanın bütün bölgələrindən dəstək var. Aksiya iştirakçıları hazırda Azərbaycan oyaqdır, sərvətə dayaqdır, Azərbaycan vahiddir, sərvətinə sahibdir. Ekoloji cinayətə son, stop ekoterror şüarlarını səsləndirir. Onlar tələbləri yerinə yetirilməyənə qədər dinc aksiyanın davam etdiriləcəyini bildirirlər. Xatırladaq ki, Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarı əleyhinə Şuşadan keçən Xankəndi-Laçın yolunda keçirilən etiraz aksiyası artıq 6 gündür davam edir. Milli Məclisin parlamentariləri, parlamentlər arası əlaqələr üzrə işçi qrupları, o cümlədən Beynəlxalq Münasibətlər və Parlamentlər arası Əlaqələr Komitəsi tərəfindən xarici ölkə parlamentlərindəki həmkarlarına Azərbaycan Vətəndaş Cəmiyyəti nümayəndələrinin və ekologiya fəallarının həyata keçirdiyi etiraz aksiyası ilə bağlı məktublar ünvanlanıb. Milli Məclisin Mətbuat və İctimaiyyətlə Əlaqələr Şöbəsindən verilən xəbərə görə məktublarda Ermənistan tərəfindən Azərbaycanın Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi ərazilərdəki təbii sərvətlərinin qanunsuz şəkildə istismar edilərək Laçın yolu vasitəsilə Ermənistana daşınmasına, Azərbaycanın aidiyyəti dövlət qurumları nümayəndələrinin faydalı qazıntı yataqlarının yerləşdiyi ərazilərə səfərlərinin əngəllənməsinə cavab olaraq Azərbaycan Vətəndaş Cəmiyyətinin nümayəndələri və ekologiya fəallarının Şuşa-Laçın yolunda etiraz aksiyasına başladıqları bildirilib. Milli Məclisin parlamentlər arası əlaqələr üzrə işçi qrupları, o cümlədən Beynəlxalq Münasibətlər və Parlamentlər arası Əlaqələr Komitəsi tərəfindən xarici ölkə parlamentlərindəki həmkarlarına Azərbaycan Vətəndaş Cəmiyyəti nümayəndələrinin və ekologiya fəallarının həyata keçirdiyi etiraz aksiyası ilə bağlı məktublarla bağlı sualımızı biz əməkdaşımıza ünvanlamaq istərdik ki, həmin məktublar hansı ölkə parlamentlərindəki həmkarlarına göndərilib və ümumiyyətlə aksiyaya bağlı suallarımız olacaq, təbii ki, həmkarımız Gündüzlə. Ancaq istərdim ki, digər bir bağlantı ilə müzakirəmizi davam etdirək və bizimlə bağlantıda hal-hazırda Milli Məclisin üzvü Ceyhun Məmmədovdur. Ceyhun bəy, axşamınız xeyir. Digər bir bağlantımız da olacaq. Siyasi şərhçi Yeganə Hacıyeva hal-hazırda biz Yeganə xanımla bağlantı yaradırıq. Yeganə xanım, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. İstərdim ilk növbədə sizə bir sual ünvanlayım. Ümumiyyətlə, bu monitorinqlər baş tutmadı, yəni sülh məramlarla bir razılığa gəlinmədi və bu təbii ki, aksiyacıların sayına təsir göstərdi. Əksinə düşünülürdü ki, yəni bütün aksiyalar, yəni monitorinqlərin keçirilməsi üçün aksiya keçirilir və bunun qarşısını almaqla aksiyacılar ruhdan düşəcəklər, ancaq əksinə aksiyacıların sayı günü-gündən artır. Ümumiyyətlə, dəstəyin çoxalmasının, aksiyacıların sayının artmasının və davamlı olmasının hansı təsirləri ola bilər? Aha, öncə,
Adınağınızı salamlıyorum. Mesela ondaki ilk günden xüsusi olarak komisyonun işine engel yarattığı için Azerbaycan eko aktivistleri məhz Azerbaycan mediasının bu komisyonun, yani Azerbaycan dövlət orqanlarının yerlerde Azerbaycanın milli sərvətlərinin dağıdılmasına, Qarabağda milli sərvətlərinin dağıdılmasına yönelik bu proseslerin izlenmesi için giderken Qarabağa yanında media getdi ve media da bunu işıqlandırarken cemiyyatın gıcığına sebep oldu ve cemiyyat bunu kabul etmek istemedi ve həmin gündən də iki gün sonra növbəti dəfə ayın 12-sindən proseslər Azərbaycan sivil cəmiyyəti, media və s. hamısının iştirakı ilə başladı. Məsələ ondadır ki, proseslər dekabrın 8-dən başlayıb, dekabrın 12-sində artıq GT və sivil cəmiyyət institutları bu mövzuya qoşulublar. Niyə bunu bu qədər sistemli şəkildə ilk gündən başlanacağı haqqında danışıram? Ümumilikdə nə baş verir sualın cavabı və bu nəyə hesablanıb, nə ola bilər, nəticələr nədir, bu haqda aydın təsəvvürlər yaransın deyə. Bildiyiniz kimi ayın 10-u Azərbaycan dövlət belə deyək də, komissiyası, Birləşik komissiyası, çünki təkcə Ekologiya və Təbii Sərvətlər Nazirliyi deyil, ora həm də Əmlak Komitəsinin də və digər də dövlət orqanlarının da nümayəndələri var idi və bu komissiya Qarabağa gedərkən orada 20-yə yaxın bir etirazçı Ruben Vardanyanın təşkil etdiyi bir aksiyayla bizim komissiyanın içində mani oldular. Medianı isə ümumiyyətlə sülh məramlar Qarabağa keçməyə imkan vermədi, yəni Xocalıya getməyə imkan vermədi. Nəticədə Volkov sülh məramların, yəni Azərbaycan ərazilərində müvəqqəti yerləşmiş sülh məramların komandanı çıxdı. 20 nəfər erməninin qarşısında təşkil olmuş etiraz. Niyə təşkil olmuş deyirik? Çünki Azərbaycan mediası daha sonra orada iştirak edənlərin bir neçəsini, kimliyini bəlli edən məlumatlar əldə etdi və nəticə etibarilə ortaya o məlumatlar çıxdı ki, etirazların ən azından 3 nəfər erməni xüsusi xidmət orqanlarının iştirak əməkdaşlarıdırlar. Onlardan ikisi həm də Rusiya vətəndaşıdır. Yəni həm Rusiya vətəndaşı, həm də erməni xüsusi xidmət orqanlarının işçiləridir, belə deyək. Və amma bu 20 nəfər təşkil olunmuş etiraza Volkov çıxdı, onları dinlədi, onlara izahını verdi. Bugünlə artıq 6-cı gündür. Hər gün 500-ə yaxın adam orada etiraz edir. Rusiya sülh məramlarının rəhbərliyi çıxıb orada özü ən əzası 1-ci və 2-ci gün etirazlar. Məhz Volkov çıxsın və bu vəziyyətlə bağlı açıqlama versin deyə bu sloganlarla keçirdi. Yəni, əsas tələb bu idi. Amma Volkov çıxmadı, əvəzində nə oldu? Deməli, yolu bağlayan elə ilk gündən də Rusiya sülh məramları əslində erməni lobisi və Ermənistan və onun Avropada, Avropa təhsilatlarında, Amerika təhsilatlarındakı havadarlarına bir pas ötürmüş oldular ki, güya Azərbaycan Xankəndini blokadaya alıb. Əslində, hal-hazırda bugün orada nə gedir sualının bir cavabı var. Orada koordinasiyalı oyun gedir. Rusiya sülh məramlarının da burada rol var. Əks halda 6 gün ərzində Azərbaycan etirazçılarının qarşısına Volkov çıxıb izahını verə bilərdi ki, orada nə baş verir, niyə icazə verilmir və s. və ilaxır. Və nəticədə də indi nə gedir? İndi o proseslər gedir ki, demək, güya Xankəndinin blokadaya alınması ilə bağlı ilk gündən iki informasiya keçdi və o ilk gündən bu kampaniya yolun bağlayıb kimi tirajlandı. Sonraki gündə ümumiyyətlə güya yük maşınları buraxılmır, ərzaq maşınları buraxılmır, pul daşınması üçün imkan yoxdur, çünki inkasatorlar oradan keçməyə ehtiyat edir. Sözü ilə güya magazinlərdə ərzaq yoxdur, güya hesablarda, bankomatlarda pul yoxdur və s. bu kimi bir təbliğat başladı. Paralel olaraq da güya birinci gün qaz kəsilmişdi, güya qazın yola nə aidiyyatı var, o ayrı bir mövzudur. İkinci gün güya internet kəsilmişdi, o birisi gün ümumiyyətlə su yox idi. Yəni, hər gün orada güya bir ekoloji kolaps kimi, böhran kimi, belə deyək də, humanitar üzr istəyən böhran kimi bir şey var deyə görüntüsü görsədir. Bu da nəyə lazımdır? Bu da ona lazımdır ki, bu kampaniyaya daha çox diqqət çəkməyə. Bu gərginliyin fonunda, bu gərginliyin həll edən adam kimi Vardanyanı sonunda təqdim etməyə, Vardanyanı həm bu xilaskar kimi erməni cəmiyyətinə, həmçinin Azərbaycan hökumətinə problemləri həll edən bir sima kimi yeridilməyə
Yəni ki, ən azından bir sima kimi qəbul etdirməyə çalışılır və burada da Rusiya sülh məramları ilə Vardanyan bir oynayır. Rusiya bu mövzunun hansı hissəsindədir, bu ayrı mövzudur. Çünki artıq bir neçə dəfə izlənilib ki, Rusiyanın, belə deyək də, sülh məramlarla Rusiya Müdafiə Nazirliyi və Kremlin arasında ayrı-ayrı fikirlər var və bu fikirlərdə kimin qərarı birinci keçir, bu ayrı məsələdir. İndi sizin sualınıza qayıdım ki, nə ilə nəticələnəcək burada, etirazlar nədir? Öncəliklə, artıq Volkovun Azərbaycan etirazçılarının qarşısına çıxmağı ümumi prosesdə heç nəyi dəyişməyəcək. Çünki iki gündən sonra, yəni hörmətsiz münasibətdən sonra etirazçılar Volkovu istəmir. Hətta heç Volkov gəlsə də artıq ehtiyac yoxdur ona. Amma əvəzində nə olur? Birinci, bu qədər hörmətsiz yanaşan Rusiya sülh məramları ilə bağlı orada etirazçılarda çox böyük qıcıq var. O qıcıq həmçinin Azərbaycan cəmiyyətində də var. Rusiya ümumilikdə 200 ilə yaxın da Azərbaycan cəmiyyətinə bələddir və fərqindədir ki, Azərbaycan cəmiyyəti hörmətsiz münasibəti sevmir və 20 erməniyə hörmət qoyub onu qarşısına çıxan Volkovun 6 gündür hər gün minimum 500 nəfərin etiraz etməsində qarşısına çıxmaması, yəni belə bir rəhbərlik, belə bir məramla Azərbaycan ərazisində bizə lazım deyil. Kimin bir fikirləri var etirazçıların və o yüzdən də artıq bu, belə deyək də, tələblər dəyişir. Tələblər artıq siyasi, əgər ekoloji idisə, indi artıq siyasi rənglər almağa, siyasi və təhlükəsizlik rəngləri almağa çalışır. Burada mən bir neçə şeyim qeyd etmək. Yeganə xanım, bizim aksiyaçıların əsas tələbləri ərazilərdə monitorinqlərin aparılmasıdır. Və buna, yəni aksiyanın bu şəkildə genişlənməsi, buna gətirib çıxaracaqmı? Bu, hansı zamana planlaşdırıla bilər ki, yəni bu nə qədər müddət çəkə bilər? Baxın, ümumi protest orada etirazları müşahidə edən adam kimi qeyd etməliyəm ki, orada ekoloji tələblər ilk gündən var, amma ekoloji tələblərlə paralel orada digər tələblər də var. Və bunlar haqqında da danışmaq lazımdır və bunların səbəbi haqqında da danışmaq lazımdır. Bunların səbəbi də Rusiya sülh məramlarından qaynaqlanır. Bunu qeyd etmək istəyirdim. Monitorinqlərlə bağlı, öncəliklə orada kifayət qədər dağıntılar və bu dağıntılara görə daha sonra cavabdeh olacaq şəxslər var. Rusiya sülh məramları ümumilikdə bu proseslərdə, belə deyək də, bu dağıntılarda iştirakı rolunu ya qarşısına almağa, ya gizlətməyə və nə isə etməyə, yəni ən azından bunların o prosesləri orada icazə verməmək üçün bir əsasları var. Ermənilərin niyə əsası var, biz bunu anlayırıq. Amma Rusiya sülh məramlarının bu, belə deyək də, səssizliyini və bu mövzuda hərəkətsizliyini anlamırıq. Burada onu qeyd etmək lazımdır ki, haqqında danışılan qızıl yataqları ilə bağlı Sputnik göstəricilərindən genişlənən və hətta etirazların getdiyi vaxtda orada işlərin getməsi ilə bağlı görüntülər var. Bu deməkdir ki, bizim insanların orada etirazı Rusiya sülh məramlarına heç vecinə də deyil. Heç narahat da etməyib bu mövzuda. Ermənilər də öz işindədirlər. İndi ola bilsin, onlar orada nə isə, hansısa izləri, hansısa şirkətlərin izlərini və s. gizlədirlər. Bu ehtimal da var, amma bir reallıq ondan ibarətdir ki, Vardanyan Rusiya siyasi elitasının nümayəndəsidir. Üzr istəyirəm, iqtisadi elitasının nümayəndəsidir. Orada bu illər ərzində, yəni ilk dəfə 2000-ci ildə Vardanyan Qarabağa gəlib, 22-ci ildə artıq orada resursların talanmasında iştirak edir. Oğlu David Vardanyan 2015-16-cı illərdə hərbi xidmətdə məhz Qarabağda olub və s. və ilə axır. Yəni, ümumilikdə bu proseslərin hamısında Rusiyanın bir izi var və Rusiya ən azından bu proseslərdə, bu Azərbaycan resurslarının dağıntısında iştiraki rolunu bir formada aradan qaldırmalıdır. Buna da ən birinci icazə verilməlidir ki, Azərbaycan monitorinq qrupu yerinə geçsin. Və Rusiya ilə danışıqlarda, yəni sülh məramlardan söhbət gedir, həmçinin də bugünlərdə orada gedən proseslərlə bağlı narahatlığını, yəni faktiki olaraq sülh məramların özünün bağladığı yola görə narahatlıq keçirən Rusiya Xarici İşlər Nazirlərinin rəsmiləri ilə bu mövzuları əsasən danışılır ki, bu, belə deyək də, monitoring orada baş tutmalıdır. Monitoring, belə deyək də, sabotaj etmək cəhətləri uzun müddətli hesabda çox pis nəticələrə gətirəcək. Çünki əgər bu gün orada ekoloji sloganlar səslənirsə, sabah artıq bu sloganlar başqa istiqamətə gedəcək və başqa bir, iki nümunəni çox qısa çəkmək istəyirəm. Məsələ ondadır ki, 88-ci ildə məhz ekoloji tələblərlə başlayan topxanadakı proseslər sonra hansı nəticələrə gətirdi, çıxartdı, Rusiya bunu bilir. Və bunun təkrarlanmayacağını heç kimin qarantiyası yoxdur. Paralel olaraq Qəbələ RLS-dən Rusiyanın məhz ekoloji əsaslarla, yəni ətraf mühitə vurduğu ziyanlarla çıxarılması
prezidenti də var. Bu o deməkdir ki, bu proses əgər monitoring tez baş verməyəcəyi halda, yəni bu halda da onsuz da biz qalibik, bu birisi halda da Rusiya sülh məramları üçün çox ciddi, yəni Azərbaycanda çox ciddi problemlər yaradacaq. Əslində bir maraqlı bir məqama toxundunuz. Qeyd etdiniz ki, yəni Rusiya tərəfi də mövqeyi bəlli deyil. Ancaq Rusiya Xarici İşlər Nazirliyinin açıqlaması da oldu və burada da yəni ekoloji hal-hazırki vəziyyətlə bağlı və bizim keçirilən aksiyanın tam təfərrüatlı mahiyyəti ilə bağlı bir açıqlama hesab etmək olmazdı. Ancaq bugün elə az öncə də qeyd etdiyim kimi Milli Məclisin parlamentlərarası əlaqələr üzrə işçi qrupları, o cümlədən beynəlxalq münasibətlər və parlamentlərarası əlaqələr komitəsi tərəfindən xarici ölkə parlamentlərindəki həmkarlara məktublar ünvanlanıb. İndi həmin məktublarla bağlı istərdim ki, digər bağlantıda olan qonağımız Milli Məclisin üzvü Ceyhun Məmmədovla söhbətimizi davam edir. Ceyhun bəy, məktublarla bağlı nə deyə bilərdiniz? Yəni bu məktublar, xarici ölkələrə göndərilən məktublar hansı nəticələri verə bilər və hansı xarici ölkələrin ünvanlarına göndərilib? Bəli, sizin də qeyd etdiyiniz kimi artıq Azərbaycan Respublikasının Milli Məclisi beynəlxalq qurumlara, eləcə də bildiyiniz kimi parlamentlərarası işçi qruplarının da rəhbərlərinə, dünyanın ayrı-ayrı ölkələrinin parlamentlərinə müraciət edib. Bugün reallıq ondan ibarətdir ki, Ermənistan xaricdə bu məsələni fərqli bir formada təqdim edir. Güya Azərbaycan ermənilərə qarşı, Qarabağda yaşayan ermənilərə qarşı hansısa etnik təmizləmə siyasətini həyata keçirir. Burada başqa məqsədlər var. Amma biz ilk gündən hədəfimizi və məqsədimizi açıqlamışdıq, bu dəfələrlə vurgulanıb. Yəni, bugün Azərbaycanın tələbi ondan ibarətdir ki, Qarabağda olan bizim ermənilərin yaşadığı ərazilərdə bir sıra yataqlarımız qeyri-qanuni istismar olunur və bizim tələbimiz ondan ibarətdir ki, bizim dövlət qurumlarımızın həmin ərazilərə baxışına şərait yaradılsın. Yəni, bugün həm Azərbaycanın hesabatında, həm də ayrı-ayrı beynəlxalq qurumların hesabatında bu ərazilərdə ekologiyaya çox ciddi ziyanların vurulduğu təsbit olunubdur və bizim müraciətlərimizdə də bu ayrı-ayrı işçi qruplarına, beynəlxalq təşkilatlarda da bu məqam, bu məsələ xüsusi vurgulanır ki, burada heç də Ermənistanın dünya ictimaiyyətinə təqdim etdiyi kimi deyil. Çünki Ermənistan hər zaman öyrəşib bu dünya ictimaiyyətini yanlış istiqamətə yönləndirməyə. Biz bu məktublarla, bu müraciətlərlə bizim məqsədimizin nə olduğu, hədəfimizin nə olduğu barədə öz həmkarlarımızı məlumatlandırırıq və burada da çox dəqiq formada bu aksiyaların keçirilməsi məsələsinə aydınlıq gətirilir. Hesab edirəm, bu çox önəmli məsələdir. Bilirsiniz ki, Xarici İşlər Nazirliyinin xətti ilə bu işlər görülür və bugün erməni lobbisi, erməni diaspora ayrı-ayrı ölkələrdə və burada beynəlxalq qurumlarla, parlamentlərlə, parlamentlərin deputatları ilə çox sıx əməkdaşlıq edir və bir Azərbaycan əleyhinə təbliğatı aparırlar. Biz isə burada dəqiq, dolğun məqsədimiz və hədəfimiz barədə məlumat veririk və xüsusi vurğuluyub ki, bu aksiya Azərbaycanda fəaliyyət göstərən ekofəalların aksiyasıdır. Eyni zamanda bu yanaşma vətəndaş cəmiyyətinin münasibətidir. Baxın, neçə gündür bugün orada bizim vətəndaşlarımız hər gün bu məsələni qaldırırlar, amma Ermənistan tərəfindən heç biz reaksiyanı görmürük. O baxımdan belə addımların atılmasına, belə müraciətlərin ünvanlanmasına çox ciddi ehtiyac var idi. Düzdür, biz dünən parlamentin iclasında da bu məsələlərə bizim həmkarlarımız çox geniş şəkildə toxundu. Çünki bu məsələ bizi narahat edən məsələdir. Yerli mətbuatda da, xarici mətbuatda da bununla bağlı davamlı məlumatlar verilir. Artıq biz ayrı-ayrı ölkələrin parlamentləri səviyyəsində də öz həmkarlarımızı, ayrı-ayrı beynəlxalq qurumları da məlumatlandırdıq ki,
bu erməni yalanlarının həm də qarşısını alaq. Çünki bir daha biz onu qeyd edirik ki, burada bizim çox dəqiq və konkret bir məqsədimiz var, hədəfimiz var. İndi burada qeyd olundu, bizə söz verildi ki, baxışa icazə veriləcək, verilmədi. Və bugün biz buna öz etirazımızı bildiririk və bizə şərait yaradılana kimi də əlbəttə bu etirazlar davam edəcək və bizim də bugün ayrı-ayrı ölkələrin parlamentlərindəki həmkarlarımızla əlaqələrimiz davam edir. Biz davamlı olaraq onları da bu barədə məlumatlandırırıq və növbəti proseslərin gedişatı barədə də davamlı olaraq bu məlumatlar təqdim olunacaq. Təbii ki, belə məlumatların çatdırılması yalan məlumatların yayılmasının da qarşısını almış olacaq və təbiidir ki, Azərbaycan aksiyaların keçirilməsini başlanıldığı ilk gündən Azərbaycanın yanında olan dövlətlər də var. Ancaq hal-hazır ki, məktubdan sonra və məlumatlandırmalardan sonra dəstək hansı ölkələrdən gələ bilər və nəticə olaraq bu aksiyanın gedişatına hər hansı bir təsir göstərə bilərmi? Daha doğrusu, məqsədə nail olmaq üçün belə bir təsir ola bilər mi hansısa dövlətlərdən yaxud da ki bunun təsiri nə dərəcədə gözlənilir? Burada mən hesab edirəm ki ümummilli bir məsələ var. Bu ümumi məsələyə bizim bütün vətəndaşlarımız öz reaksiyasını verir. Burada vətəndaşlarımız çox fəal bir mövqe nümayiş etdirirlər. Bizim diplomatlarımız, diasporamız çalışır. O istiqamətdə bizim də əlbəttə bu parlament diplomatiyasını bugün Azərbaycan parlamenti uğurla icra edir və hesab edirəm ki, belə müraciətlər önəmlidir. Çünki bugün artıq ermənilər demək olar ki, öz dırnaqarası ənənələrinə sadiq olaraq beynəlxalq qurumları, ayrı-ayrı ölkələrin parlamentlərini də bezdiriblər, onlara çağırışlar edirlər və yanlış məlumatlar verirlər. O baxımdan bizim bu müraciətlərimiz önəmlidir. Əslində bilirsiniz, prosesə diqqətlə baxanda dünyanın əksər ölkələri vəziyyətin nədən ibarət olduğunu bilir. Sadəcə problem hardadır? Problem Fransa kimi ölkələrdədir, hansı ki bizə qarşı bir qərəzli yanaşması var və Avropanın hansı ölkələrində ki erməni diasporası lobbiçiliyi fəaldır. Orada müəyyən hansısa bir demək Azərbaycanla bağlı hansısa deputatların təşəbbüsləri olur və olacaq, amma biz fakt əsasında danışırıq. Biz reallıqlar əsasında danışırıq. Bizim argumentlərimiz daha güclüdür. Biz oradan bu yoldan humanitar məqsədlə istifadəyə şərait yaradırıq. Amma biz göz yuma bilmərik ki, bizim ərazilərimiz qeyri-qanuni istismar olunur. Burada əslində dolğun, düzgün məlumatların verilməsi çox önəmlidir. Çünki baxın, hansısa bir ölkənin parlamentinə, Ermənistanın parlamentinin nümayəndəsi bir məktub ünvanlayır, müraciət ünvanlayır. Burada yanlış məlumat təqdim edir və əlbəttə bizim də bu məlumatı təqdim etməyimiz, faktlar əsasında fikrimizi əsaslandırmamız həmin ölkələrin parlament nümayəndələrində də bu məsələlər haqqında doğru və düzgün məlumatın əldə edilməsinə şərait yaradır və bizə dost qardaş olan ölkələr əlbəttə bizim mövqeyimizi dəstəkləyirlər. İndi burada bilirsiniz ki, Türkiyəni biz qeyd edə bilərik, ayrı-ayrı ölkələri qeyd edə bilərik. Ümumilikdə mən hesab edirəm ki, bugün artıq cənab prezidentin yaratdığı yeni reallıq fonunda hər kəs çox şeyi çox gözəl anlayır. Sadəcə o ölkələr ki, onlar erməni diasporunun pulu ilə maliyyələşirlər, orada parlament nümayəndələrinin maraqları var. Bu qərəzli yanaşmalar olub. Olacaq, bilirsiniz ki, hətta Avropa parlamenti çərçivəsində ermənilər nələrisə etməyə çalışdılar, amma bizim həmkarlarımız onun qarşısını aldılar və bugün də bir istiqamətdə addımlar atır. Bütün hallarda bu aktivlik çox önəmlidir. Yəni, həm medianın, həm vətəndaş cəmiyyətinin, həm bizim diplomatlarımızın, həm diaspora təşkilatlarımızın və eləcə də bizim parlamentin fəallığı çox önəmlidir ki, biz bugün növbəti dəfə Ermənistan tərəfindən Azərbaycana qarşı çox güclü, məqsədli və yalanlara əsaslanan faktlarsız informasiya müharibəsi ilə üz-üzüyük. Yəni, bugün siz Ermənistan mətbuatını...
Faktlardan danışmışkən elə dəmirli yatağı ilə araşdırmanın nəticələri barədə məlumatlar açıqlanıb və faktlarla əsaslandırılıb. Yatağın qeyri-qanuni istismarı ilə yanaşı meşə təsərrüfatı, həmçinin tarixi abidələrimizə də ziyanlar, daha doğrusu tamamilə məhv edilmələr faktlarla göstərilib. Bunlar sübutdur. Cinayətkarı hansı cəzalar gözləyir? Monitorinqlər keçirilərsə təbii ki, bunlar bir daha öz təsdiqini tapacaq. Ümumiyyətlə bu məsələdə məsuliyyət daşıyanlar kimlərdir? Mən hesab edirəm ki, bu məsələyə görə həm Ermənistanın özü bilavasitə məsuliyyət daşıyır. Əlbəttə burada Qarabağdakı separatçı rejim məsuliyyət daşıyır. Bilirsiniz ki, bugün Azərbaycan mətbuatında bu barədə çox geniş məlumat yayıldı. Təəssüf ki, biz burada da bəzən ikili standartları, qərəzli yanaşmanı görürük. Bugün bir sıra dövlətlər, beynəlxalq qurumlar Ermənistanın və xüsusilə də Qarabağdakı separatçı rejimin verdiyi yanlış məlumatlar əsasında hansısa fikirləri yürütməyə çalışırlar. Amma burada bizim həm tarixi abidələrimiz, dini abidələrimiz, bizim burada meşələrimiz, çaylarımız, çox ciddi şəkildə ekoloji terora məruz qalıblar. Bizim çox qəti inancımız var ki, bütün bax bu cinayət törətmiş həm Ermənistanın o Azərbaycanların əlinə qanlı əli batmış cinayətkarları, eləcə də separatçı rejim, Rusiya xalqının pulunu oğrayaraq konkret təlimatlarla Qarabağa gələn Ruben Vardanyan, onlar mütləq cavab verəcəklər. Yəni buna bizim tam hüquqi əsasımız var. Biz bir daha vurğuluruq ki, beynəlxalq hüquqa əsasən bu ərazilər təsbit olunub ki, bizim ərazilərimizdir. Bu bir mənalıdır və əlbəttə biz indi qiymətləndirməni aparırıq. Biz ekspertlərin iştirakı ilə indi bizim aidiyyatı qurumlar bu proseslə bizim ərazimizdə getdiyinə görə bizim prokurorluq, bizim dövlət qurumları hazırda iş aparırlar. Buna hüquqi qiymətin verilməsi üçün. Əlbəttə eyni zamanda da biz beynəlxalq qurumlar səviyyəsində də, beynəlxalq təşkilatlar səviyyəsində də bu məsələni qaldıracaq və bu cinayətkarlar mütləq cəzalandırılmalıdır və burada eyni zamanda bilirsiniz ki, bu istismarda bilavasitə qərbin şirkətləri də iştirak edir və hazırda həmin o şirkətlərin qeydiyyatdan keçdiyi əlaqəsi olan ölkələrlə də bizim danışıqlar və müzakirələr gedir və hesab edirəm ki, Ermənistanın bu monitorinqa şərait yaratmamasının elə ən başca səbəbi də onların bizim yerində bu cinayətləri görməyimizə mani olmaqdır. Yəni, onlar çalışırlar ki, buna imkan verməsinlər. Çünki bilirlər ki, biz orada monitoring aparandan sonra düzdür, bizdə pek çəkilişlər var. Amma yerində bu cinayətləri görəndən sonra biz bunu daha dəqiq aktlaşdıra, protokollaşdıracaq. Onların bu narahatlığı var. Ona görə onlar buna şərait yaratmırlar. Amma ermənilər nə qədər çalışırlar, çalışsınlar, biz öz məqsədimizə nail olacaq. 30 ildə istədilər torpaqlarımızı işğalda saxlasınlar, bunu edə bilmədilər və onlar bilsinlər ki, bizim bu yataqlarımızı da onlar uzun müddət qeyri-qanuni istismar edə bilməyəcəklər. Azərbaycan xalqı buna heç zaman imkan verməyəcək. Az öncə qeyd etmək istədiyim bir məqam var idi, ancaq yəni bu araşdırmalarla bağlı çox maraqlı faktlar var idi ki, yəni 850 hektardan artıq ərazidəki Qarabağ meşələrinin ən gözəl nümunələrinin yer aldığı 82 hektara yaxın meşə örtüyü məhv edilib, həmçinin abidələrlə bağlı konkret faktlar var və araşdırmanı Strateji Kommunikasiya Mərkəzinin tədqiqatçısı Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun baş mütəxəssisi Səbuhi Hüseynov aparıb. Bununla bağlı təbii ki, mövzumuz davam etdirəcəyi. İndi bağlantımız var. Elə aksiya ilə bağlı son məlumatları bizə əməkdaşımız Loğman Avaz çatdıracaq. Loğman, axşamın xeyir bir daha. Loğman, hal-hazırda vəziyyət necədir? Aksiyaçılar aksiyalarını yəqin ki, bu gecədə davam etdirmək niyyətindədirlər. Son məlumatları bizə çatdırardın. Hə,
Hər vaxtınız xeyir olsun. Bəli, aksiyanın bugün 6-cı günüdür. Artıq 6 gündür ki, aksiya durmadan 24 saat ərzində gecəli gündüzlü davam edir və elə belə deyim, hər an, hər dəqiqə aksiya iştirakçılarının sayı artır. Qeyd etmək istəyirəm ki, hal-hazırda burada müxtəlif qeyri-hökumət təşkilatlarından, həmçinin vətəndaş cəmiyyətinin nümayəndələri buradadır, Azərbaycanın könüllüləri buradadır, gənclər buradadırlar və tələbləri ekolojik terror tələbləri, yəni ərazilərimizdə baş verən ekoloji terrora son qoyulana qədər onlar burada bu aksiyanı, dinc aksiyanı davam etdirəcəklər. Qeyd etmək istəyirəm, təkrardan xüsusilə vurğulamaq istəyirəm ki, aksiyamız dinc aksiyadır və bütün beynəlxalq hüquq normalarına uyğun şəkildə təşkil olunub və sadəcə onlar ərazilərimizdəki, Azərbaycandakı təbii sərvətin talanmasına qarşı çıxırlar və dinc yolla qarşı çıxırlar. Sadəcə şüarlar səsləndirərək, belə deyim, müxtəlif mahnılarla görürsünüz. İndi görüntüdə də yəqin istərdim operatorum İlham Hikmətoğlu sizə göstərsin. Və dünən Ermənistan tərəfinin sosial şəbəkələrində belə bir məlumat yayıldı. Təbii ki, dezinformasiyaydı, propagandaydı. Düşmənin, belə deyim, propaganda maşını işləyirdi ki, güya bizim ərazilərimizdə hal-hazırda aksiyanın keçirildiyi yerdə, Xankəndi yolu üzərində çadırlarımız sökülür. Amma yalan məlumat idi. Təbii ki, biz bunu gecə saatlarında ifşa etdik. O məlumat nədən ibarət idi? Əslində, həqiqəti sizdən diqqətinə çatdırmaq istəyirəm. Belə ki, bilirsiniz, hal-hazırda Şuşada soyuq hava şəraitidir, dağlıq yerdir və sadəcə çadırlar daha möhkəm çadırlarla əvəz olunduğu üçün Fövqəladə Hallar Nazirliyinin əməkdaşları buradadılar. Onlar daha çadırları daha möhkəm çadırlarla əvəz etdilər. O anın görüntülərini belə deyim, sülməramlardan və yaxud artıq kim çəkmişdi deyə bilmirik. Görüntülənmişdi onlar və sosial şəbəkələrdə paylaşılmışdı ki, güya çadırlar sökülür, amma qətiyyən belə bir şey yoxdur. Elə indi də ərazidə görürsünüz, çadırların düz mərkəzində, aksiyanın düz mərkəzində böyük bir monitor quraşdırılıb. Artıq bu ikinci dəfədir ki, belə deyim, bu monitor quraşdırılır. Monitorda da hal-hazırda dünya çempionatı bilirsiniz davam edir və ötən dəfə Mərakeş-Fransa oyunu bu monitor vasitəsilə canlı şəkildə aksiya iştirakçıları izlədilər, həmçinin sülməramlılar izlədilər. Amma və ikinci dəfə artıq bu monitor quraşdırılır və bu axşamki oyun da yenə bu monitorda aksiyaçılara belə deyim, təqdim olunacaq. Onlar canlı şəkildə bu oyunu izləyəcəklər. Bu da təbii ki, əlavə ruh yüksəkliyi yaradır, əlavə motivasiya verir aksiya iştirakçılarına və belə deyim, əslində bir müddət öncə belə deyim, toplantılardan danışmaq istəyirəm, qarşı tərəflər sülməramlılar olan dünən bir briefing keçirildi və o briefingdə bildirildi ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyi, həmçinin İqtisadiyyat Nazirliyi Azərgold qapalı səhmdar cəmiyyəti ilə belə deyim, Rusiya sülməramlı kontingentinin qərargahında onlarla bir görüş keçirilib və görüşdə yenə tələblər ortaya qoyulub. Tələb bəllidir. Azərbaycan ərazisindəki ekoloji terrora son verilməsi və Azərbaycanın təbii sərvət belə deyim, talanmasının qarşısının alınması. Amma belə deyim, monitoringin sədri Məzim Məmmədov bildirdi ki, belə deyim, bu dəfədə onların görüşün, yəni nəticəsiz qaldı görüş bizim biz tərəfdən. Təbii ki, belə deyim, müsbət cavab ala bilmədik və bəli, bu bütün bunlarla yəqin ki, aksiya iştirakçılarını ruhdan salmağı düşünürdülər, amma gördüyümüz odur ki, aksiya iştirakçılarının sayı da artır və onlar öz iddialarından əl çəkmək niyyətində deyillər və hər zaman elə əzim mətanət nümayiş etdirəcəklər. Təşəkkür edirəm Loğman. Həmçinin studiyamızın bağlantıları olan qonaqları Milli Məclisin üzvü Ceyhun Məmmədova və siyasi şərhçi Yeganə Hacıyevaya təşəkkür etmək istərdim. Aksiya ilə bağlı təbii ki, müzakirə etmək istədiyimiz məqamlar çox idi, ancaq vaxt imkan vermədiyi üçün elə burada yekunlaşdırmaq niyyətindəyik. Ancaq bu və digər məsələlərin müzakirəsi və baş verənlərin təfərrüatlarını elə ARB24-də davam etdirəcəyi odur ki, ARB24-dən ayrılmayın. Mən sizinlə sağollaşıram. Gecəniz xeyirə qalın.